Salam. Gərgin fəaliyyətdən sonra 2022-ni də başa vurduq. Aşağıda sizə nəticələr təqdim olunacaq. Ən yüksək nəticə ölkə üzrə bir nəfərdə oldu. Həcər Babayeva 96.25. Həcər Babayeva yanvar ayından etibarən bizim həm Azərbaycan dili, həm də ədəbiyyat qruplarımızda iştirak edib tam imtihan gününə kimi. Əlavə olaraq sizə 275 nəfərin nəticəsini də təqdim edəcəyik ki, bu nəticələr EMV Akademiyanın yalnız dil və ədəbiyyat üzrə olan nəticələrdir. Hələlik bu qədər. Sağ olun.